Qarabağ müharibəsi əlillərinə yeni evlərin təqdim edilməsi münasibəti ilə keçirilən tədbirdə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Sosial Təminat Xidmətinin rəisi Çingiz Əliyev çıxış edərək ölkəmizin müstəqilliyinin və ərazi bütövlüyünün qorunması yolunda əlil olmuş şəxslərin və digər şəhid ailələrinin sosial müdafiəsinin gücləndirilməsi işlərinin Prezident İlham Əliyevin daim diqqət mərkəzində olduğunu bildirib. Qeyd edilib ki, Azərbaycanda uğurla davam etdirilən mühüm sosial proqramlardan biri də Qarabağ müharibəsi əlləri və pedallərlərinin sosial mənşə şəraitinin yaxşılaşdırılmasına, onların yeni mənzillərlə təmin edilməsinə yönəlib. Nazirlik tərəfindən ötənil 281 nəfər cari ilin 6 ayında 200-dən çox Qarabağ müharibəsi əlilinə və şəhid ailəsinə yeni mənzil verilib. Hazırda bu təbəqədən olan vətəndaşlar üçün Bakıda və bölgələrdə yeni çoxmənzilli və fərdi yaşayış binalarının tikintisi, eləcə də hazır yaşayış binalarından mənzillərin alınaraq təmir olunması istiqamətində işlər davam etdirilir tədbirlərə iştirak edən rayon icra hakimətinin rəhbər şəxsləri ictimaiyyət nümayəndələri çıxış edərək, prezident İlham Əliyev tərəfindən əhalinin sosial rifah halının yaxşılaşdırılması, sosial cəhətdən həssas əhali qruplarının təminatının gücləndirilməsi üçün mühüm addımların atıldığını bildirib. Azərbaycan dövlətinin sosial bir dövlət kimi hər bir vətəndaşın qayğısına qaldığı qeyd edildi. Ağdaş rayonunda isə indədək Qarabağ müharibəsi əlilləri və şəhid ailələri üçün 48 mənzilli bir yaşayış binası 20 fərdi yaşayış çevitlərək istifadə verilib. 41 nəfər müharibə əlillərinə mini avtomobili verilib. Çıxışlardan sonra Qarabağ müharibəsi əlillərinə Göyçayın Çərəkə kənd sakini Nuriyev Elnur Şəmalıoğlu'na, Qaraman kənd sakini Həsanov Elşən Feyzuloğlu'na, Ağdaşın Tofiqi kənd sakini Salihov Ehsan Əzməmməd oğlu'na Gürvücək kənd sakini Qurbanov Laçın Muxtaroğlu'na və Qarağın kənd sakini Ağayev İlham Qurbanovğlu'na 2 və 3 otaqlı fərdi yaşayış evlərinin açarları və sənədləri təqdim edilib. Sonra mənzillərə baxış keçirilib. Ailələr üçün yaradılan şəraitlə tanışlıq olub. Gültəkinəliyeva, Rəşid Rəşidov, Dünya TV.